Gedirəm, mən getmirəm. Mən də gedirəm onunla bərabər orada. Qoy ölüm, orada qanım onun qanına qarışsın. Nənən, heç cürünü demirəm, yaralıyım. Üç dənə balam yermişim, gedim. Mən fəxr edirəm, yenə deyirəm, o anaların əllərindən öpürəm. Qarşılarında baş əyirəm, içində də öz anam olmaq şərtindir. Eminimin anası olmaq şərtindir. Balın da göstərdi ki, həqiqətən də atasının olur. Həmsinin yolunu gedir. Vətən üçün canından qanından keçdi. Bizim ağlamaq günümüz deyil. Biz fəxr eləməliyik ki, torpaqlarımız geri alındı. Mən onunla fəxr edirəm ki, o getdi, şəhid oldu, vətən uğrunda, torpaq uğrunda. Evladımı böyüdürəm vətən üçün. Allah bəlkə nəsib eləyə, mən də şəhid anası olam.